narko tacirin anası gəlib oğlu ilə görüşməyə. Onun görüş kağızına belə baxıram. Baxıram, onun görüş kağızı təmizdir. Bir dənə şəkili var. Burada da adı soyadı yazılıbdır, qutardı. Görüş vərəqəsidir, iki listədən ibarət. Amma bizim tutaqda olan oğulların vərəqəsinə baxıram. Bir anlıq belə baxdım, gözümdə eynək yoxdur. Eynəyə qoyandan sonra bir eynəklə baxdım. Baxdım ki, bu hissədə şiyə yazılıb, qırmızı hərflərlə. Ortada radikal yazılıb, yəkə peçatlı hərflərlə, qırmızı hərflərlə. Bu iş burada şiyə, burada radikal, burada narkotiklə, burada Müsəlman Hərəkət Birliyinin üzvü. Bəli, Müsəlman Hərəkət, o görüş listəsində bax, o vardı. Deməli, bu əqidə müharibəsi gedir ortada. İndi o 50 manatı hara verim, o 50 manatı götürmürlər. Zaten da məhkəmə gedir. Ağır cinayətkar, baxıram qrupda, baxıram məhkəmə gedir. Mənim oğlum 2023-cü ildə, aprelin 1-də Abşeron rayon polis idarəsi tərəfindən yoldan oğurlanaraq şöbəyə götürülmüşdü. Və oğluma bütün qardaşlar kimi, bütün həbs olunan oğullar kimi, şərlənən, saxta ittihamlarla şərlənən oğullar kimi mənim də oğlum şərlənərək, yəni oğurlanaraq həbsə atılmışdı. Mənim oğlumun hal-hazırda himayəsində 3 evladı var. Oğlum tək atadır, mənə baxırdı və evladlarına baxırdı. Oğluma həbsə atılır. Oğlum 1 il, 3 ay həbsə yatdıqdan sonra, tam məhkəmələri bitdikdən sonra, deməli, məhkəmənin, Sumqayıt Apellyasiya Məhkəməsi, Ağır Cinayət Məhkəməsinin qərarı, qərar verdiyinə görə oğlumu 4 il həbs qəti imkan tədbiri vermişdilər. Yalnız bu Apellyasiya Məhkəməsi bitdikdən sonra Kürdəxanadan oğlumu 2 saylı binə təcizxanasına götürdülər. Oğlum orada... Deməli, çatan kimi oğlumu Kars şəraitinə götürmüşlər. Hal-hazırda da aprelin 26-sından Kars şəraitində saxlanılır. Mayın 11-də oğlunun ad günüydü. O götürdüm nəvələrimi də, getdim onun yanına. Getdim onun yanına, onu gətirdikdən sonra, yəni oğlumu görməmişdən öncə, mənə oranın rəisi və oranın mavini. Mənə dedilər ki, sizin oğlunuz hal-hazırda Karsda saxlanılır. Dedim, səbəbini deyin. Dedi ki, səbəbi, deməli, bir... Müsəlman Hərəkət Birliyinin üzvü Samir Babayev var idi. O gəlmişdi burada qruplaşma yaratdığına görə. Biz həmin o qruplaşmaya görə sizin oğlunuzu, yəni karantinə almadıq. Direkt Karsa saldıq oğlumuzu. Görüşdüm rəislə. Rəislə də, müavini ilə də görüşdüm. Siz təsəvvür edin, siz məni bir gülə-gülə, bir həq, gəlin, əyləşin, Natali xanım. Ən yumuşaq kreslonu verdilər mənə, burada oturun. Natali xanım, sizsiz, mən sizə çayımızdan da dəvət edib, sizə çayımızı təklif edeyim, çayımızı gətirsinlər. Mənə belə bir də dalağım sanışdı ki, dedim, görəsən, xeyr ola. Bunlar məni belə əzizlədilər, xeyr ola, xeyr ola. Dedim, ay reis, xeyrdimi? Nə olub? Dedi, qorxma ana, oğlunuz Karsdadır. Dedim, niyə səbəbi? Dedi, bəs Samir Babayev gəlib burada qruplaşma yaratmaq istəyib. Ona görə yuxarıdan tapşırıq verilib ki, hərəkatın uşaqlarını birinci növbədə Karsa salınsın, Karsdan sonra karantinə, karantindən sonra zona. Sual verirəm onlara, o sualın cavabını mənə versinlər. Görüm, oğlum nəyin günahının yəsidir ki, mənim oğlum... Aprel ayının 26-sında Kürdəxanadan götürərək direkt Kars şəraitinə götürülmüşdü. Mavinlə rəis deyir ki, o bizlik deyil. Yəni, yuxarıdan tapşırıq verilib, biz də sizin oğlumuzu Kars şəraitinə salmışıq. Oğlum ora gedəndən, aprelin 26-sından bu yana 3 dəfə telefon zəngi olubdu. Səsindən hiss eləmişəm ki, oğlum çox çətin vəziyyətdədir. Mən bir paylaşım etmişdim, paylaşımla bərabər. Oradan zəng gəldi ki, oğlum dedi ki, məni... Ayın 14-də oğlum zəng elədi. Dedi, sən paylaşım eləmsən, ged o paylaşımı qaldır, məni rəis karantinə götürür. Mən getdim, o paylaşımı qaldırdım. Ayın, deməli, 14-də oğlum mənə zəng eləyir. Deyir ki, məni, yəni sən,
məni dedilər, məni həmin o paylaşımı qaldırandan sonra oğlumu deməli aparıb salıblar karantinə. Paylaşım sosial mediyadan qaldırıldıqdan sonra oğlumu təzən furadıb aparıb qoyurlar yenə karsa. Mənim oğlum günah eləməmişdi. Mənim oğlum kasıbın yanındaydı, imkansızın yanındaydı. Mən 21 ildir mənim oğlum bu yoldadırsa, mən 21 ildir oğlumu xeyriyyəçi kimi tanıyıram. Oğlumu məhbus ailələrə yardım edən kimi tanıyıram. Oğlumu yetimdar anaların yanında olduğu kimi tanıyıram. Şəhid analarının yanında olduğu, qazilərinin yanında olduğu kimi tanıyıram. Mənim oğlumun günahı budur. Başqa günah yoxdur. Mənə dönə-dönə tapşırdılar ki, çıxanda. Oğlum getdi, oğlumla görüşdüm, oğlumu apardılar. Mənə dönə-dönə tapşırdılar ki, buradan çıxandan sonra gedib hansısa sosial mediyada, nə bilim, paylaşım eləmə. Əgər sosial mediyada paylaşım zad etsəniz, yəni bu hesaba əf çıxsa, oğlunuz əfə düşməyəcək. Mən ona əf istəmirəm. Əgər gəl, bizə mənə, məsəl üçün, ünvanlasalar ki, gəlin siz bir xahiş, bir ərizəsi yazın ki, mən xahiş eləyirəm, mənim oğlumun heç bir günahı olmadan onu həbsdən azad eləyin, mən onu yazmaram. Mənim oğlumun günahı yoxdur. Mən hal-hazırda danışdıqda deyirəm ki, mən tələb eləyirəm. Mən heç bir məmurdan, heç bir, nə bilim, dövlət qurumundan xahiş eləməyə niyyətli deyiləm, yəni.